Əziz dostlar, mən Azər Qasımlı Yasamaldan namizədəm. Uşaqlıq illərim və gəncliyim Yasamalda keçib. 44 ildir ki, burada yaşayıram. Sual verə bilərsiniz, biz niyə seçkiyə getməliyik? Məgər bizim səsimizi eşidən var? Bir şeyə inanıram, səsini çıxaran insanların səsi daima eşidilir. Parlamentdə sizin səsinizi qazanan siyasətçilər olmalıdır. Sizin eşidilən səsiniz olmaq istəyirəm. Mən müstəqil siyasətçiyəm. Seçki kampaniyasında qapı-qapı gəzəcəm. Hər seçicinin qapısını döyəcəm. Mənim, sizin və hər birimizin xoşbəxt gələcəyi müsbət dəyişikliklərə bağlıdır. Ölkəmizdə dəyişikliklər qaçılmazdır. Lakin bunun əsas memarı biz olmalıyıq. Bizə nə lazımdır? Ədalətli barış və səsimizin eşidilməsi. Sizin iştirakınızla, fədakarlığınızla və ən nəhayət dualarınızla biz qalib gələcəyik.